Başlam sen. Yes. Danışabilirsin o zaman. Sen koyma maşınlar kesin. Tamam. A few moments later. Selam dostlar, kanalıma hoş geldiniz. Bildiğiniz gibi canlı turuna çıkmışam. Birinci videom masaldanydı, sonra Lenkeran. İndi de yardımlıya gelmişim, daha yukarılara. İndi yardımlık plakatıyla düşmüşü çekeceğim. Ben dedim öyle videomda açmışım, burada eleyim. Gedek göre orada bizi neler gözlüyor. Bu arada orada bizi yardımlı belətçisi gözlüyor. Adını unutmuşam, yazarım bir yerde. Bura haqqında ilk təəssüratlarım ondan ibarətdir ki, təbiəti mükəmməldir, o ayrı. Çoxlu ilan var. Yolda bir neçə ilan miydi çıxdı qarşımıza, yəni maşınla vurmuşdular. Bir dənə sağlam ilan çıxdı, yol keçmək istəyirdi, mərdum azarçılıq elədik. Ondan başqa hava çox istidir, ümumiyyətlə bu həftənin onsuz da Bakıda da isti göstərir. Bu arada bayaqdan istiydi, amma indi kölgədə oturmuşuq və bura çox sərindir. Üşürsən Ayşe? Birazcık. Mən də kapsunkamı giyim, soyuqdur. Camısı çöldən takmamışıq. Avaş. Avaşdan geri qayıtdıq. İndi gəlmişik, burada bələdçimizi gözləyirik. Ay, amma hava artıq sərindir. Bu da tur maşınıdır. Onlar tura gediblər. Bu da Ayşəndir. Gəlib toy evinə çıxmışıq. GoPro-suzam. Ayşən, gülümsən. Gedirik toya. Vardım, Instagram'da paylaştım o. Instagram yok, YouTube. Bana bizde doğmaz adı ya. Böyle indi hara gidecek? Kanyon üstüne. Kanyon üstüne? Ha, kanyon üstüne gidecek. Beşte zar silsilesine gidecek. Hara? Beştesar silsilesi. Adın deyə bilmədiyim bir silsiləndir. Beştesar dağları. Beştesar? Sıra dağları. Sıra dağları. Ağacı götürəcəm. Ağac. Ha, məndə də var idi. 2 dənə yürüş çubuğu var idi. Var mı? Ay Allah'ım. Gəl, hemen üzerim, mənə sağ olsun. Gəl, acaysana, bax, mənə... Bax, şu gəlmem. Mənim atabın altı yoxdur, şubşumu aldım. Gelirim, mənə sağ ol. Ay, mənzəriyə bax, mən niyə özümü çəkirəm? Bax, o şəlalənin, bax, orada iki dənə şəlalə oradadır. İndi biraz o bulaq suları olduğunu orada görsəniz, bax. Bu kanyon... Hə, oradan görürüm. Bu aşağı kanyondur. Kanyonun içində 12 dənə şəlalə var. Bu kanyonu bu asılacağı yer bak görürsən kalın. Ay gerek doğrudan şeye götürerdik. Ha, çubuklar. He bakma. Ev yok, problem değil. Ama sabah götürer yanımıza sal. Bu başkan peşte zaten. Peşte sen. Arkada ki ben o arkada dağın arasında görürken görürsün. Oradan ben galiba sunuşu almış. Ha. Daireye bizde girdi deyirlər. Ha, girdi onsuz da eşitmişəm. Girdi ev. Özüm məsələ abi. Adı belədir. İctimai dairədən soruşub bura niyə girdi evdir? Mən nə bilmək tarixim. Dedim burada xanım gəldi, girdi ev gibi oldu deyir. Deyir, Nisə qala kəndi, niyə Nisə qala kəndidir? Dedim ki, Nisə adlı xanım olubdu. Onsuz xanım olub, ha. Ha, xanım olub, həqiqətən xanım. Nisə köçüb gedib o tərəfə, o tərəfdən baxanda bizim kəndə qala kimi görsən, ona görə qala olubdu. Amma həqiqətən elə deyil. Nisa adlı xanım olubdu. Kələsi olub. Comuşun erkəyinə kələ deyirlər. Kəndin ağsaqqalı Nisa imiş. O köçüb gedib aşağı. Əmin indi gəldiyimiz kəndə. O kənddə ev tikibdi. Sonra ora hamı yerləşib Nisanın kələsi. Kələ biraz sıxana görə Nisa gəldi. Və yardımlının ilk zərbəsini aldım. Əliyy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 y
yıxılmışam hələ ki. Deməli gəldik meşənin içərisi ilə kəsdirmə yolundan çıxdıq maşına gəldiyimiz yola.
İndi hara gedirik? Lisə qalaya. Özüm sual verim, özüm cavab verim. Çünki 4-cü dəfə soruşuram. Salam, sabahınız xeyir dostlar. İndi növbəti gündən yatdıq, dincəldik, biraz özümüzə gəldik. İndi gedirik, bir tur gələcək. Elə onlarla bərabər biz də gəzəcəyik. Hikmət bəy bizi qoşub onlara. Axşam elə Hikmətgildə qaldıq, yardımlı bələdçisi sağ olsunlar. Bizə isti yuvalarını açdılar, bizə çox yaxşı baxdılar. İndi heç nə gedirik Təkdam şəlaləsinə, oradan da yavaş-yavaş bir-iki yerə gedib gəzəcəyik. Hamısını çəkib sizə göstərəcəm. Amma onu deyim ki, doğrudan da yardımlıdan mənim bir nəfər tanışım var. Onunla da heç vaxt maraqlanmamışam açığı yardımlı haqqında. Amma buranın təbiəti doğrudan da çox gözəldir və təmizdir. Sadəcə olaraq turistik yerləri çox azdır. Belə deyim, buranı turizm cəhətdən çox yaxşı inkişaf elətdirmək olar ki, bunu edən şəxslərdən biri mən belə düşünürəm ki, öz imkanları çərçivəsində Hikmət bəydir. Mən belə düşünürəm ki, bura gələn turların hamısı onun sayəsində buraları kəşf edir. Çünki dünən bizə elə bir yerə aparmışdı ki, yəni mən tək heç vaxt gedib oranı tapa bilməzdim. Demək, hər yerin bir öz bələdçisi yaxşıdır, lazımdır. Ona görə belə yerlərə gedəndə birinci buraların bələdçilərinə araşdırın və onlara müraciət edin. Ay, bura baxın! Kənardan çox qəşəng görsənir. Deməli, belə, axır ki, gəldik, çıxdıq yolun kənarına, o maşından gedəcəyik və oradan turu qarşılayıb turla gedəcəyik. Açığı çox həyəcanlıyam. Mən heç vaxtı belə dağa maşından çıxmamışam. Mən piyada gəlmişəm. Öz maşınımın gedə biləcəyi yerə gedib oradan o tərəfə piyada getmişəm. Yəni, daha çox məşhur və sadə turistik yerləri gəzmişəm. İndi isə dünən Niva'ya minmişdik. İndi də ilk dəfə olaraq bu maşına minəcəm. Və bu körpü belədir. Buyur, qorxuram. Yəqin ki, aşmaram. Buyur. Körpünün yarısı yoxdur. Yəni, bu kəndə niyə şərait qurulmaz? Əsəbiyəm. Sənə, mən bunları evdən çıxardana kimi anamı yağlatdı. Hələ, biz tez çıxdıq. Hələ, tez çıxdıq. Hmm. Öbələt verədə, dəbələtçi eləməyəcək. Bu zəfər mənim, mən çəkdim. Heç utanırsan, nədən? Bizə qarşı belə davrandığına. Yox. Bu, tanış eləyə, bu mənim dostumdur, Zəfərdir, tuturduğum bir yerdə işləyib. Hayalat etmiş. Saqqalı zadı var, dedim 2 dənə qızla gedəcək, 40 yıldır. Aa, paylaşacağım hə bunları. Boşatdırasan cəmatı. Belə. Bu da deyəsən turun avtobusudur. Yaşlılığa toxunmayın, siqaret çəkməyin, düz deyirlər yəni. Dünən adicə o dağın başında belə şüşə qırıntıları var idi. Ayşə Hikmət, bura pləkənlə çıxırsan. Belə, hələ ki pləkənlə çıxırıq. Ay. Onu deyim
Və beləliklə Kəşdan şəlaləsinə gəldik. Buranın yol çox rahatdır. Həm yaxındır, az pilləkəndir, həm də pilləkəndir. Pilləkəndir və az pilləkəndir. Buradan minicik bir yolla şəlaləyə doğru gedirik. Ama yer biraz sürüşkendi. İndi gedirik Zeynəcir şəlaləsinə. Təşəmin marşrutu çox rahatdır. Elə indi gedirik növbəti şəlaləmizə. Bu şəlalənin yuxarısında yerləşir Zeynəcir şəlaləsi. Yəqin ki, adını düz dedim, ümid eləyirəm.